Savaş davam edəcək. Paşinyan şərti pozdu. Qarabağsız Ermənistan da yoxdur. Ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Erməni dığaları bu tərz videolara dislike atır. Axar az xəbər verir ki, bunu Facebook'daki canlı yayım zamanı Ermənistan Başnaziri Nikol Paşinyan deyib. Əlinə silah alıb, qəbul olunan diplomatik həll imkanları peyda olana qədər mübarizə aparmaq lazımdır, deyə o bildirib. Qeyd edək ki, bir müddət öncə Azərbaycan Prezidenti İlham Əliyev Ermənistanla sülh danışıqları üçün 4 şərt irəli sürmüşdü. Bu şərtlərdən biri isə Paşinyanın Azərbaycan xalqından Qarabağ Ermənistandır və nöqtə sözünə görə üzr istəməsi idi.